Üstünde iki şey yazdı. Vav. Oy da ona kadar maşın var ha. Ben gelin valla. Ben de ses. Hayge hamsı sende. Aa hamsı bunu da. Çana. Oy da ona kadar maşın var. Ben görüm ama. Nasıl pok. Öt öt. Vay o. Ona mı ne? Ya bu ne olur abi? Minem bire mire bire dayanabeyim. Yani öldürün sizi öldürün. Hansı tuvalet çıkardım. Ben abi basın istedim çıkar. Başım çıkmır ki. Abi. Oyda. Vay burada ha bu özün ye. Oyda burada maşın düzelden yeri sadı var. Lazat değilmiş ha. Hasan istedim çıkar deyi. Bay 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 bay. Bahşir abi yaraf ciddi ayı. Diriyim ben yani. Düzelecek. Ne? Hoppa. Oo, maş önce olsa dağılır ey. Maşallah, maşallah. Hoppa aşağıdan ışıklar asa da bu. Efsane da. Çare içen. Ha, ha, yok öyle böyle kaydedilirim. Çanınca yağımıza. Çan... Kaçabildin polislerden yoksa? Ben polisten kaçıram ya, o bir adamlar gelir öbürü. O bir adam şimdi? O bir oyuncular da. Ya Cambal o bir oyuncular vurur bile mi? Vurmuram, gelirler öldürürler da. Çağıram onda ya na. Raşet Sat var, ön ripi. Şimdi sen diyor öldür, o da geldi kavağımızda da. Hoppa. Kimi daha sana vurmak istiyor? Arda da. Ne var o günde? Ondan yendiriyiz ya. Geç anam biraz da otur sen. Oy oy gördün maşında taka bağı. Soğuştayım ya Cambala kaydedeyim. Dence Matas kreditin arkasına bir mavo. Oy ya Mina bir girem ebla. Ne dedi oyanam. Arkansız yavrum. Oh aten. Bu nerede? Aten çarşı silah sat. Çarşıdım seni. Abi silahlardan götürmüşüm. Maşın çıkın. Oraba ooo maşın kabağı satı kalkar aç şey. Bak granat sat var ya elimde. Ben bulana bak götürmüşüm ya. Ben götürmemişim. Orada var o maşın. Ne bileyim. Challenge olur. Ne challenge var ya? Ne bileyim inansın hiç bana da haberim. Ay oraba parmak sat gösterebilirim camada. Kime parmak göstersin? Gördün kıraktaşlara. Estağfirullah. Ha neydir indi? Valla. O da çarş sen elim de etti. Allah'ın da olsun. Çarş vurdum sana. Men tipime bak ya. Ay Cambala. Ha o nerede abi? Marifet başlayan çok iyi. Cambala. Çirenciyin. Çanlı. Haraca yürü. Şaka taka otisin. Haraca yürü. Bakak çöre. Ben başım çıkmı. Araba maşına bak. Aftoş maşını değil. Oho oh, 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 Cerdos. Ne açımsa bize söyleyin iğretçi. Ceyro şako tako onu izleme ya. Şu ahırımızı araç. Kavaktan sola. Cana yaman tap sana ama tıskırıydı. Nefis dedim. Allah olsun Allah. Özde kaşe. Böyle rah. Ya bu kimse zah bu yani. Prost biraz leş mi Ceyro? Hoppa. Kaşan haptan. Den harası Ceyro? Binaya Ceyro. Düş şura. Yerim daha. Ay baga düştü yo. Ay şey Gagaş'ın ofisine girdik ce. Şaka takon ofisine. Oy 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 ce curak çana. Ardasan. Nete ha. Aldır köyü şey. Ne oldu mu? Ben sana göz değilim lifte. Oy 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 maşının arası adaba. Öyle promoca özü tullayacak çağrıya. Kullanmıyor daha mı? Ne, ne tarı? Ha. Ya söğüş söyleme can bana kaydedilirim diyelim. Davet yaptım. Ha davet attı sağa. Ha? Davet attı. Telefondan kabulladı. Telefondan kabulla. Sağ zah bu oldu. Şah. Sağ yukarı kalk. Kankar ama bu da kaşıyor. Maşınlar bir daha maşınlarla böyle bakınca ama baksana bir de. Yukarıda da vardı. Onu değil.
Cahirəm. Oy, burada da afsana maşınlar var. Buna da. Gələnmədin kəna? Yox. Anahtar reis al telefondan zəh göndərmişox. Deyin ki o. İnvaitin şeyi qəbul edəyim. Yolladım. Yenə telefona bax. İndi bir dənə də yolladı telefona bax. Bay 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 maşınlara bak. Abla saat dağı koymuşsan elə yoxsa? Yox yox, garajımdır. Neçidən garajım var sən? Orada bir mərtəbədə var. Ne var mı sana? Allah olsun valla. Garaja bak. Her cürə maşın bak. Yani bir kərdən baxaq. Heç biri təkrar maşın deyil. Aha yox, qaşa maşınlar. Lanam su vəhşilərdir. Meri vedir ma zəhvura zəhvura da bu kimdir? Anlara qalsın ha. Kəna axtarım. Kəna nətə gələnmədi? Niyə oradan ora? Niyə gəlmədi? Başım çıxmadı. Qapını döyür, deyən qapını aç. Qapını döyür, deyən qapını döyürsən. Gəl qapını aç. Gəl. O şəhərin oraya yuxarı hissəsində. Qaqaş, nə lazımdır da? Mam, zəhvura zəhvura da o bezdirdi mən. Qaşan maşınlardır. Bəs bunlara mən minəmirəm. Qapılı asadı, bağlıdır deyə. Gəl görək, hə, axır ki göründü. Ay, ay, ay. Getdik. Al, dördüncü mərtəbəyə. Gəl, aşağı. Aşağıya? Şəhəndə aşağıda da mərtəbə var imiş. Dördüncü mərtəbəyə gedim. Yəni liftdə də, burada lift yox. Aha, ha, yaxşı. Gördün maşında nə təhə o? Bu da oyunda yok diyor ama. Ha oğlum valla. Getdik liftə. Ektik grondil yaxılsa roof. En üstəli yaxılsa alta. Ofis qaraş içi. Harasa getdi. Ne bileyim harasa getdi. Aha oba bir tane qaraş var içi. Ne kadar da. Geldi mi? Aa ne kadar maşın var araba. Bunu da orada da şey var. Bu da hayaqı. Ha bu sağdakı mesajlarına da bağlayabilir ama birbirine söyür orada onlara kalsın. Sen o yani diyor ama fantaziyalar şey. Hara tullanmak ise. Ha ofiste bura cambalı ofiste de öz mərfət alacağız istersen diyor oradan tullanmak o araba. Oyundaki bütün maşınlar var ya en güçlü maşın bu da bak. Bu yamancı. Bunlar da, oyunda yok pek. Ne bileyim mi? Almasan da ya. Pulun olmağı. Bir tane seni alıp sürmek lazım. Ne boydu ofiste? Geç geç kut almır seni. Ayağıma yanama zahvı bu. Bezdirit değil mi? Söğü satı yok. Bu da kaşın. O şişle de götür ad boy ver. Biraz önce demez. Ne? Ne oldu sen? Hayır ha. Diyerim onu. Kaşın, kaşın, kaşın. Hayırlı olsun kakaş. Rus maşınların içi görün mü? Hamısı qaranlıqda diye. Ne, ben görürüm ah. İçi, içi. Yox, şey, böğründən, böğür pəncərəsi qara vururdu diye. Vinil deyirlər, nə deyirlər onunla. Ancaq qabaqdan görürüm. O nəsə, xeyirli olsun qaqaş. Rahat da bu da bir 2-3 milyonluq kolleksiya. Bir dənə bunu götürüm ki, əl çək daha, ha. Ben nə qədər pulum varsa? Mənə 1 milyonsa. Çox da öyle. Sən nə qədər çıcam, bala? 2.250.000 mi? Hayırlı olsun. Sende de olup kaçtıysan. Sende ne tahayyülü oldu? Mende 1 milyon idi. Değil mi? Hadi çıxın garajdan gedek. Getdik, getdik garajdan. Çıxırıq çölə. Çıxırıq. Ground, roof. Of, çölə çıxırıq ha. Ground. Of, çıxdıq kənan. Liftə min. Cihab deyən maraqlı misiyaya çeçək. Qaqaş bütün misiyalı abi bir tane sinirsə nazatda olacaq. Hala. Aha. Yenə məni öldürənlər gəldi. Aha sizi vururlar. O da. Səni öldürürlər. Öldürməzlər sən. Araba buranı dağıdırlar. Sən vururlarsa mən də girim. Bayağı mənə də vurdular. Anlara qalsın. Bayağı da mənə də vururdular. Aha. Nablar yani. Dən tikərəm vurmağa ola. Tez bir dənə aldım maşın götür. Sən labda bir dənə maşın tapışam.
Lap bəhciyəndən də özləm. Çək, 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 çək. Silahsa damaya gələk. Gəlirəm sizin yanınıza. Ay, bu nə maşında? Təcirə. Yəncə, iş minməmişəm mən. Vay bə, bunu dönmağından bildim ki, bu uçur. Gəlirəm düz yanınıza. Həydi, yavaş. Oh, oh, uç dərəcədə. Bə? Yıxılmadı, maşını çəkdi. Hə, bu kimdir amma vuru? Vakit səhsləri ya. Şokotako, gəl sənə götürüm. Ha, maşına bindir, gəl, çəna, sən haradasan? Sənə də axtarım, gəlirəm. Abi kimdir? Hə, qardaşım, məni vurmayın da. Gəlirəm sənə götürüm. Kim vurur, ey, o andıra? Kim idi sənə vuran? Nə maske etdin, nə adam? Matoska heç ölmədi, bir dənə vurdu. Hara getdi o? Çörpün üstünə çıxdı. Gəlirəm sənə götürməyə Kənan. Benzin qutu aldıysan, nə oldu abla? Gedən maşınından mənə ucu minəmirəm. Haçar resk maşından düşdü. Cihazını bağladı. Həh, yenə öldü. Sən onu öldürəcəm. Bu kimdir? Kimisə maşına mindi. Bunu vurun. Polis molis mənə vur, aç. Qaş baş mənə niyə vursun? Andıra qalsın mənə kim vur, mən başım çıxmadı. Durduq yeri öldün. Dəncə öm gələrəm. Silah götürüm. Abi silahlar asad, kim at deyə, mən almamış. Oya, burada bir dənə motoskelet var, oyunun ən güclü motoskeletidir. Oya, bu nə da ki? Nasıl elə düşdü, öyleymiş. Gəlirəm yana oza. Kənan, haradasan, ha? Gəl, gəl. Hara çeyiroq, çeyiroq. Şokota qoya, ana. Bizi vuranların başına pul qoyacaq. Nətə qoyduq, ha? Başqanı çıxan qoyla, bax. Yox, pul qoymaq olur, dən tapacaq. Kontak. Orba, bizi vuran o idi, sağında oturan. Aha, ceyruq onu vurmağa aç, ana. Şokotakon arxasından ceyruq. Ölməyəcək, çitirdim. Çitirdi? Ha? Ha, ona ta ol, başım çıx, cəx, cəx, çiliyox. Bizi vurar. Orba. Maşını götürdüm. Ha, öldü. Öldü, burası polislər bizi dağıtır. Kimsə, kimsə vurdu, şoka tako getdi. Bizi vuran, yaxşı vurmuş ama. Bizə ne iki yıldız oldu? Ne bilim? Mən vurdum da o. Yo, onu vurdum can, bala. Güldü attı, he? Hmm. Abi da kimsə təyyarə suyu. Hanı təyyarə? Təyyarə kaçırdılar deysin. Ne ara? Hoppa. Hep öyrümü değiştirdiler hep. Ne de? Hoppa, motoskeletin qabağını qaldırmış oğay. Ceyir oğay. Ceyir mi sizi geçecek ha, yoksa? Ben bir şey edeceğim, siz daha da tatlısın. Ha ha, jet, jet, jet yollayacak. O şu mənim missiyalardan başını çıxın. O da. Ha, polislər əl çəkmirik. Özüm istəmə şahı qoydum, ara gedir. Tamam, şimdi o. Biz biraz fot. Abi de ürək işarəsi nədir? Qız satdı yara, ürək üstündə bant var. Sonra nasıl yox deyildi bizə deyirsən. Kənan, sən aparım ürəyə. Bak. Tato, tato yeriymiş. Andıra qalsın, tato anlayır o. Eləmişim, qız sat. Abi kulub mulub var abda. Hadi sən. Bay bay bay. Vuracaq ha, vuracaq, qaş, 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 qaş. Bir dənə
Bence hamıda kulüp mülüp yoktu bir tanesine. Ciyad oğa. Kulüp mülüp kulüp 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 kulüp. Sağımız polis ya ölecek. Kaç kaç kaç. Problem yok. Bizim oyun çiçesini dostluk yollayacak. Bir tane böyle kabağını kaldırmak istiyor mi? Hoppa gördün. Kardeşim bu iş bacarı. Karaca ya. Ay ay et sen. Polis çıksalsın deyip çarşı çamağıtı vurdu. Eğer onsuz ulduzluk ederden ben de vurmam. Ne vursan bu vurma hava çambal ona. Çamağıtı çağıracağız da hadi. Buğum değil ya. Mazalan sal al deysen. Bu nedir? VSB suyu. Orada araba sürətləndi. Ne oldu? Ya düz yana qavamıza bir dənə var. Şoko toko. Ne tabancam var idi axı, bayaq hara getdi o. Bu şimdi? Ha bizi vura bilər ha, ehtiyatlı. Ha bizi vurur. Ne ya, bizi vura bilər deyəndə elə o burası adam atlar, sən də arxasına düşübsən. Biz qaçdıq. Suyə düşmə. O kimdir o elə? Bu yerimə girib sizə davet atat. Tamam şimdi ol. Araba cəmaata göstərdi işarəyə. Araba araba. Araba araba. Eləmə, öyle şeyler eləmə çana. Bir avırçılıqdır. Can dolmur, anlara qalsın. Oh! Elbisa. Bir dənə qəşən maşın götür, maşın sürün. Sana gülləm yoxmuş, adam vuramadım. Maç silahımla hardan güllə otur. Bazukasa dalmış o zaç. Abarba duyacağım, salam verəcəm, xanım. Allah rəhmət eləsin. Ben gelim silah sadalım kendi. Çağırayım bir tane buranın maşını halledeyim. Gel gel oturdum sen sür. Kabul edeyim telefonla. Telefondan zeng çağıracak. Zeng gelmedi yoksa? Mesaj mesaj. Mesaj yazıyor sana. Ne çaldı da şey? Aha mesaj dedi kontaktaymış. Orada mesajlar acır değil mi? Şey dedim, kontakta. Oy bu nedir? Azerbaycan ne bayrağısa, cerbimiz sad var aç bayrağımız sa. Tayyara meyyara bu nedir? Can cacurak şako tako onuzda. Arası cihir. Yukarıda tank da var. Yukarıda tank sat var diye. Buna emelli başta her bir muzeye girmiş o öyle bir. Bu nedir bu da arkasından desin. Kalkır ha. Tanka bakayım. Ben şu boyunda tank görmemişim, andıra kalsın. Ha, bedbaq şey o. Bay bay bay. Tanka sada bak, onun lüləsini alab. Özellikle neyse masir bir şey daha. Adama bir dənə koyar. Gidemişim. Oyda, bu ne maşındı? Cervimizi sad gördün. Bu da əməlli başı şey eləmək olur mu? Əməlli başı şey eləmək olur da. GT'ye salırsan bizi gel yarışa deyir. Canbalı ha ben de bir dənə yarış edirəm. Maşın yarışına girəm. Bəs sana. Hə nə bilim mən abqədə şey o. Oraba. Bu nəsə kurtarma helokdu o deyirdi. Nə bilim qaqaş ara getdi. Cerpsat ləzatdı o orda. Avcı qapıda kimsə var. Bu mühafizədir. Abləcəyə ha. Ha. Araba burada da cebimiz var. Cemaat işte iğreç şey. Halal sen olsun. Sen ne bileyim bunların? Ay ne bileyim onlara kalsın. Ömerli başı sevindi mi ya? Bizim nasıl bayrak mayrak var. Bu boyda şey var diye. Ne kadar pul var o zaman. Sen ola ne bileyim mi? Ha gel Kenan gel. Araba. Evet, bunlar Kenan, nedir? Kenan Paşa. Burada ömerli başı. Kameralar, satlar var ha kişi. Bu nedir paltar maltar giyindi kakaş? Yoksa bayaktan var idi. Haygı.
Nəsə deyil. Nəsə Knofka gəlmişdi abda. Abda. Mümkün deyil. www. Akula, Deluxos. Nədir? Missiya özün başlatacaksın yoksa? Özün başlatacaksın yoksa ne oldu? Yoxa çıxdı axı. Hə? Dəvət atsam. Ha, eyni basanda oturmaq o. Dəvət atacaq Kənan, qəbulluyarım. Otur, otur biraz gözlə qaqaş. Aha, gəldi Kənan. CH, job listə aç bildin ortağa. Enteri bas. Hala təzə bir dənə işə başlayırıq. Qəbulla Kənan, yaddan çıxmasın. Aha, qoşulur. Qoşulursan, qoşulursan. Qəşəng. Qoşuldu, bir nəfərə də şey yolluydu, qaqaş. İndi nə arıcı oxuyara? 1 milyon pulun bak. Ha? 13 level. Mən yavaş... Ya, yarışdakı leveldi o. Hə, elə olardı, qaqaş, abi 636-cı leveldi da kişi. Adam qabanı, bax bu. O bir şey cambala gəlmir, yoxsa? Sus lordu nədir? Taş çatdım gəlmiş. 2 milyon ha, bak. İndi, nəsə eləmək yox, Kənan, indi paltağımızı nə giyinir o? Giymişik də. Yox, sola sağ eləyə bilsən də. Nə giyinim əyərə? Elə bir hava özü pistə öyle. Bu da pistə öyle, həblə giyinəcəm, biraz raha doğru. Vsta quick statistik hesabı ha 30 saniye sonra başlayacak. Ready to play. Aşağı ilə play bas. Mən hazıram. Belə səni gözləyirdik bayaqdan. Həqiqə, anlara qalsın ha. Araba bayraqlar saat. Başlayırıq. Missiyamız başlayır qaqaş. Tankımız, onkımız var. Hər şey, hər şey var. Bye bye bye. Nar yox missiyadan arma yox. Olmaz. Şok atako. Nar mı ayak? Ha ha, özü başladı. Ha, di radarda satta di az görünü. Eyni basanda kameraya çeçebilsen Kənan. Bayra kameraya bak. Eyni basanda kameralar dəyişir. Hala. Ha, burada stop yavaş olmalı. Heç nə atmıyor. Yo, atmır o. Sen de belədi Kənan eyni basmaqdı. E-ya bastırmasan kamerayı keçmişik daha başqa yerə gedəm. Da mən də qayıtdım. Yəqin anasa vurmalı. Çizgin olmalı. Ehtiyatlı olaq. Aha. Bunu bura düşürtməyə yox. Dəncə düşəcək narahatçılıq yoxdur. Ons qaqaşdırır da özü bilir. Cizdi görəv də. Cizdi görəv əvvəl təyatla girir. Şu tuşa düştü yok. Aha helikopter ya. Yani. Düş şura. Düştüm öldüm benim hamsım ben biliyorsun. Susturucu var silahımızdan. Yoksa ben burada var. Susturucu. Susturucu. Bak silah var bedbanı silah var. Susturucusu da olsun. Ceyro bey. Yok onu dayım. Ceyro. Her şeyde susturucu var. Kənan, məndə də baxçı var, susturucu. Silahın ucuna bax da, nişan alıb bax da. At boy da, silahım var mənə. Mən susturucum yox imiş. Nəsə, düşürək. Orada deyik, girişəcəyin, ay nə qədər adam var ə, bəlkə də bir... 30 nəfər. Hah, başda bir bizdən nə? Ceyrox. Dənə, Kənan, saç dur. Susturucu ilə ağa, qaqaş. Susturucu takıldı. Mən də bir dənə takıldı. Bunu andırı deyim, mən də takadım da.
Sürücü satan mırıq deyə adam vuran mırıq vəziyyətə bax. Ehtiyatlı ol acan o. Ondan silah götürəmirəm, hayf. Vurun görək cəmaatı. Sən sürücün var da qardaş. Yoxdur mənim silahımda sürücü, məzələnsən. Qəşəng. Deyə ehtiyatlı olun. Ehtiyatlı olun. Cizdən karakollarda cizdən. Cizdən can. Bana düzgün cizdəndim mi? Şeylər daha bunlar mühafizəyə başlayalı. Ha bırak desin. Aha. Dədən ehtiyatlı olun. Başını vurmasınız. Hadi. Qaşın. Kodları qırın deyil, götürün kodları içəri girin. Krabzə access, eyni basanda götürürsən. Hala götürdün. Buradın, buradın. Qavaqda, solda, ha qavaqda, solda canım. Hadi ehtiyatlı olun. Maşın gəlir. Yoxsa çöldədir maşın. Nə vardı o zaman? Qıra qıra getdilər. Gəl, gəl, kəna. Yandakı qapını deyə tapın. Nə vardı o zaman? Yerlilədə o zamanlara qalsın. Abi, mən sürücü niyə tapmamışam, lom kimi. Aha, harası gəldik. Los Santos hökumət. Facility nədir? Nəsə, oxşum, şeydir. Muhafizə yeri, daha nədirsə? Burada da çizdi. Qaşın. Yavaş yavaş, yavaş yavaş qaşın. Ben yaxşı, ben de cəhərəm. Qaqaşan mı öldürdü? Kameralarsa da bu. Aha, bir nəfər gəlir. Qəşən. On beş dəqiqəmiz qalır. Solu vurdu. Çanın gəcəl, bir nəfər desən vurdu, cambalan. Andıra qalsın. Ehtiyatlı ol, baxır ha, baxır. Cizlənə cizlənəcək. Çana biraz sola. Cizlən düz qabağa çıxacaq. Qəşən. Ha, bir tane de silahma atılla da, andıra qalsın ha. Sən susturucun vardı ya, qardaşım. O da silahın ucun yoxdur. Ha, yoxdur. Mən silahım, at boyda silahma, kim atdı başım, çıxma. Ha, sözü hiç olmaz, susturucu alın da. Gel sola, şakota koya. Hadi. Ha, vurdu. Sağımızda kimsə var, heç an o. Qabaqda da var, bunlar nə qədədilər, hə? Servərə həkləmə yox, biz bu həklə A yerinə gev, həkləməli idi, gəlin bir arxaya. Biz amma qıra-qıra getdik. Görməli. Yox, burada servərə biz deyirsən, yaddan çıxartdıq. Bənər şeylər sizdəyiz də. Aha, bu yaşıllığa həkləmə yox. Sordum sizə. Qeyrət dəli kimi qaçıram. Nə qədər yol getmiş olacaq? Hadi, burada adam var. Sən ölməyəcə oradaz qalsın. Biri məndə var. Biri hazır. Burada da var. Cığını da həll edin, cığını da. Məndə də silah yox, anlara qalsın ha. Bu adamla acayib arxadan vurub eləyəmmir ama, piçaqla piçaqla. Piçaq varsa idi nə iş? Qapla geçsin bura. Çanan, gəl sən bu tərəfə, hərə bir tərəfə dağılışsın. Gəl, qaça qaça, gəl. Gəl, bilə, düpbə düz getməyə yox. Vaxt az qaldı, tuş 12 dəqiqə qaldı.
Haradasın? Çe çe çe. Ara kaçırsan can bala. Çe. Çi dansı diye galıttı. O aynan be ya. O et. Aha burada da. Anam burada adam var. Gəlir bak avamıza. Burada yavaş yavaş gəlsə ayaq səsinə bilməz. Qavamızdadır, gəlir. Qəşəngsən. A bu işi görə bilirsən də qaqaş halal olsun. Çox səsləmə. Ədə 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 ədə. Bəh qaçma, bildim. Bəh qaçanda yerdə gör. Aha. Ə, nə olasın? Aa. Tutuzduranmamışdın ha. Bəh qaçanda bildin o şeydə xəritədə görürəm bu yanırsan öyrə yox ya göy yer. Yox, deyilir söhbət. Yox, olur yani sən gedən səsin oraca yer o da. Sağda, əla. Ceyrox solda biri var. Solda iki nəfə. Çanan sən B'ye gedirsən biz A'ya. Nətə açırlar bilirəm mi? Evet, açı çox problem yox. Tapacaq da gəl. Mən cüya bilirəm ki nətə açı. Qabağımızda adam var. Qabağımızda çıxın vur. Alasın. Kontrolu basanda yavaş yavaş kaçır. Bildin da. Hadi sağımızda adam var. Ya mən də işim vuranmıram ha. Anlara qalsın ha. Qaşan bir dənə qoydu. O da bak ceyroq indi biz B'ye. Biz ceyroq B'ye. Siz anı gidin. Beynirə. Eyni bastım. Nətə həkliyirəm. Aha, mod manager'a baksan. Aha. Ya tamam, güzel. Nasıl değil? Hala. Input mod, output mod. Ben hardan bileceğim çünkü bu hassastı. Allah'ın da olsun öyle. Telefonla ayaklıysan ne olsun? Abla bir tane ekran verdi 4'te. Aha oldu. Ayo bildim Hasan şeymiş. 3-4 tane şey verdi birbirine dalaştırsın. Haklıydım kardeş. Ama o da arkamızda adamlar. Ne? Ne oldu? Öldüler. Baba. Öldür öldür. Arkadan vururlar. Kim vururlar? Ben ne bileyim camı açacak. Çana ehtiyatlı o. Onlar bilmeliydiler ha ilə. O koş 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 koş. Aha bilmeliydi. Gəlin gəlin gəlin. Axır çıxış atış. Çana sen mənə niyə vursan canmala? Yok ben sana vurmam. O da bak havamızda. Hadi. Kaşan kaşan. Hemen leşilədilər. Oy oy oy, sen bir tane tapancam var, Kur'an anında olsun. At kimi bu, bak sağdan kaç eyle, gel Kenan. Besti vurma, vur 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 vur. Yukarı kalk da olsun, çağırım yukarıya. Ha buna ya, kim yandırdı buranı? Mənəm, Kenan, gəl. Gəl, gəl, Kenan, gəl. Gələcəm, gələcəm, gəl. Abi, alçağa bir dənə. Vurun. Hə, şuansız keçin. O, ortadan necəsə? Biz... Arkanda qalx, pilləkən. Qalx, qalx. Qalx. Aramda da. Gəl, gəl, Rusa, gəl, gəl. Aldan qalx. Bir dənə, bir dənə adamına vurun. Abon yandırıblar, hə. Gəl, gəl, gəl. Çək çək elə, çək. Tullan coraq. Hala. Yox, çıxmış o, çıxmış o. Qəşən, qəşən. Öz oğuz hazırlayın deyik, ehtiyatda o. Qırğına çıxırıq.
Ya Allah, çetdo. Arkaca, arkaca, arkaca. Arkaya deyi. Qaş, qaş, yanan, qaş, qaş, samolyota. Hayda, ilişdik burada. Allah, onda qırmağı yok ha. Go to the roof deyil. Şatıya çıkın. Haradan çıkacak ey? Aa, vertolyot. Aa, oradan bu ola. Şakata koy ana jet. Mende de. Azın falan çıkardım. Vay, bu ne ta tabanca da. Yo, öldürmür, yo, öldürmür. Tarifledim ama. Çağıran. Hatta el içimi buldular ey. Kaş, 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 kaş. Çanan. Andıra kalsın. Onda. Çetto. Çer, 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 çerde kal, çerde kal. Geride kalmış, sağ bazı kalıyor. Abi hıyar vurdum. Abi 50 nefer var ya burada. Bazuka mende de var. Yani ama sniper'ın ayrı geliyorum. Can yığmır ey, can tez tez yığılsa. Yık yık yık. Çana yerinde dayananda canım biraz tez artar, hareketlemeyen de. Ağla ağla ağla. Ona kalıcı. Ne oldu kendisi? Ha? Aha ne yaptı? Veltoyot. Veltoyot şut da. Amına. Bir de oy oy oy. Ha ne oldu abi, ne tep bazukadı? Abi ne de fişen yatıram. Ha fişen yatırmışam. Aldığım şeye bak. Biri cette. Polis. Çana, gelin bu yana, buradadır, gelin buradadır. Çe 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 ayağına çe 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 çe. Kaş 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 kaş. Oradasın. Haydi o tarafa çetmem belli değil miyiz? Ha? Yo bu. Sessiz. Çe sen yukarıdan koruyorum. Ha geldiğimiz yerden daha. Ne? Aşağıdadılar, ehtiyatlı olun. Ben sana buradan cüdmeye çalışacağım. Polis daha vurdum. Ben lihteye kakaş, ehtiyatlı olun. Oy oy. Aç sana cüdeceğim. Tüm ehtiyatlı vurmuşam. Kaşan. Çana harda da şey, Veltoyot. Ben sef yüzden çıktık. O birisi başından oradadır vertolyot. Ha mesela mi? Sen bu yandan geldiniz mi? Ha bu saltıyor. Ha ben ne varım hiç kalkan mıyım? Bu telefon yok, o telefon kalkmalıyım. Buradan mesela yol var mı ha? Ha buradan hiç kalkabilirim ki ayak üstüne dayanam mıyım sen? Yıkılı yıkılı. Fırlanıp o yüzden play şeyden kalkacağım. Ha vertolyot geldi. Bir de ne buldum, sağ ol. Düş aşağı, düş şu, aşağı düşür o. Ha bura çıktılar bula. Ha polis taramız geldi bura. Çağırma da bular bir saat. Düştü bir tane, Veltoyot daha düştü. Silah kalmıyor değil mi Erfetti baş? Hala. Düş düş şana. Düş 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 düş. Ay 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 düş daha nesli o cana tez düş. Ay yine kalktım yukarı. Bu aşağıda delişi mi vurdu? Yine düştü. Vahşi için mi vurdu ya? Neçin defa öldü ben, bana? Oradan ben de öldüm. Allah, Allah. Olmadı akı. Hançı mı kapıdan sola? Ha sola gitmeydi. Ha Çana sen bizi çaştırdın kardeşim. Sağ elə dedin şey tapışam. Ben de həvəsləndim. Ben de deyirəm abi bayaq gəldiyimiz yer deyib elə. Zolladım. Yok.
Çatıya çıxası yeri tapdım da, prosta səhv tərəfdən çıxdım. Ya problem yoxdur, şey deyəcəm. İçəridə də dayanmırıq, hansı qaçır? Ha, içəridə qaçır. Ha, problem yoxdur, şey deyirik. Cətdox. 1 2 3 Başla da. Əla, silahı özü götürdü, özü qaçır. Odur bak, qaqaşamsın, vuracaq. Ama bir dana bura, molotov ataram. Ala. Attığım molotov baba. Ha, yok kardeşim mi vuracak? Ben yazılımda bir tane tapancam var. Ha, bence de bir sen niye eyledi Çanan? Hamı ben serverimde de olabilir eyle. Ha. Olur, niye olmaz? Ala. Veltoyotu vurdu. Cəhərəm. Hamısını bitirsin qaqaş. Sahib yaxdı. Narahat olma. Bu oyunun oynayan ayrı şeydir qaqaş. Hadi. Hadi o kişi ol. Kaçdı, kaçdı, kaçdı. Kaçın, kaçın. Kaçın deyir. Sərf girdi sənə sağ. Cəhərəm arxa alacağım əzələn sən. Buna ta vur ha oradan. Yolu kaç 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 kaçın kaçın deysen yoksa vuracaklar. Aslı hocam kaç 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 ne ola vurma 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 kardeşim sen vurma. Vurma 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 vurma. Biraz da can art ne olur art art art. Art çorak. Ahır çıkmış o. Ama ben serverimden. Abi Vilkilius attı. Şimdi gelsin nereye? Bora kokaşa mısın? Bitirikti. Hadi bir tane velta yok. Kaşan. Hayda düştü bizim velta yokun üstüne. Yoksa yok krağa düştü. Geldi mi? Gelmişim. Gelmişim. Orada sen gelmişsin. Mindi mindi hamur mindi. Minmiş o. Minmiş o. Aa cetto. Ya Allah tabi. Vay dövüş helikopteri. Yine bizi aşağıdan kimse vurur. Ateş açmaya koy ulan vurmaya yok. Hani o? Vuran mıra? Aha şey bağlıydı kakaş. Vurma ola. Bir tane özümüzü sadı vurarok diye bağlıydı. Ha ha atam vuruq qəşəng. Ara o qədər leş oxşu. Şeyi də bağlayırlar ki. Nə idi vardı? Cam adam vuranmıyor. Ala oynamış oxşu canan. Yavaş yavaş öyrənirik qardaş. Aha dayancıraq. Bize helabi yarı yiyin. Gördün? Veltoy hoppa. Missiya çeşdi qaqaş. Bu kadar rahat missiya yarım saatdir. Platinum, gold, silver. Platinum verdiler qaqaşa. $26,000 da pul. Abi $26,000 da silah alacağım. Leşim oynaydım ha buna da. Maraqlıydı ama ha. Ya indi silahımız sad olmadı da biraz leş oldu. Xam vaxtımıza düşdü. İndi gələn səfərlərdə yani. Orta girək. Nə bunu elə? Bax xəritədən məlli başlı yerlər açıldı. Gəcə ora. Ha bax ATM-yə deyir görsən, oradan deyir nağd pul çıxarda bilərsən. Kənan min maşına getsən. Ha siz geyin mən də orada yolda bir dənə bədbaxt tapacam ay. Gə qaqaş şə. Bir dənə leş tapacam. Salam mələyim. Qaqaş bir dənə Salam mələyim, qaqaş mən bir dənə getdi. Ağıllı ol. Ha, cəmaatı döyürəm. Ha, sən idin o. Aha. Şey oyuna pauza verdi. Gələcək yəqin. İndi bankardan tapıra bilərəm. Çıx bankdan. ATM, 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 ATM. Çıx pul götür. Telefonu aç. Nə pulunu sayırsan? Telefonu sayta gir. Sayta girdi.
site da money and şey ha. Money and service. Aha. En aşağıdaki Maze Bank. Maze Bank. Menu. Withdraw. Withdraw. Ha, buradan para mı pulu çıkardıram? Bankımda ne kadar pul var? İstediğin pulu, istediğin kadar pulu götür. 2500 mesela götürdüm. Nasıl? Ha, ben bankta olan pulum ayrıdır, belə olan pulum ayrı ha. Aslında götürmeye de bilirsin. O onsuz çıkanda hesabından çıkmadı. Aha, bilirim. At onu öyle bank hesabında kalsın. Yine gir oraya. Ha, daha fikir yoktu üstünde, dur da işin ola şeyde. Ölende pulun azalacak. Ha, azalsın da işin ola şeyde. 2500 nedir? Şimdi milyonerim. Hayatta olmasak da oyunda milyoner olduk. Kaşın. Ara Ciro. Ciro abdan sağa. Bye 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 bye. Yaman oyun oldu. Aha, mənzərə sal. Zordu ya bu oyunu gəlir. Mən oynayayım bir bəhəblə cəmaatla girəndə ləzzət edir. Yoxsa leş kimi girəm, təhk dəli kimi polis öldürürük. Nəvən? Müstəyə köklənmək. Ha, bu kartos satanda nəsə var bir dənə girəm ki, orada nəsə satıydı. Bu mantorunu da gətirib çıxarsaydı ha. Ləzzətdə olacaq. Bak Şəki yolunda oraya alma satanlar. Salam mələk. Girəm ora. Vay, belim sadıydı, küllə yarasın. Geyim güvüm. Nasıl satır? Salam mələk. Ne oldu işin? Sen elinde kofeyle de yan atacaksın bana. Olmur ha işin alma. Baxım güvüm, hamısı da almıyor şiirə. Bir tane banan var, bananlar təzədir. Nar var deysən. Şöftəli, möftəli, qarpız var. Qarpız deysən köhnə dama. Neyse, getdi oğayı qaqaş. Getdi oğayı almayacaq. Onun için ben yoldan eşin alanda öyle. Ucuz olanda aram. Baha satar. Getdi oğayı qaqaş. Ara geyir oğ. Siz orada sor, ben sizi axtarım. Sən o xəritədə. Aha, silah var, götürək. Silahı yenə getmiş o, çağırın.